Hörmətli YouTube kanalı və Instagram izləyicilərimiz Yeni Bakı yaşayış kompleksində qazlı kupçalı lifti olan binada 7 mərtəbənin 6-cı mərtəbəsində əsas Yeni Bakı yaşayış kompleksində 2 otaqlı polu parket təmirli evimiz satışa çıxmışdı. Xatırladım ki, evimiz 64 kvadrat metrdir və gördüyümüz əşyaların bir çoxu evdə qalacaq. İlkin olaraq mən sizi sanuzol qovşağına tanışayım. Belə bir sanuzol qovşağımız var. Bir yerdədir. Bu bizim dəhlizimiz və yataq otağımızdır. Gördüyünüz buradakı əşyaların da hər biri qalacaq. Mənzilimizin mətbəxidir. Burada da soyuducu qalacaq. Əşyaların hamısı qalacaq. Paltar yuyan götürüləcək sadəcə olaraq bir də televizor. Bu isə mənzilimizin qonaq otağı. Burada da gördüyünüz əşyaların hər biri qalacaq. Sadəcə olaraq televizor götürüləcək. Yəni lüstrə kimi qalacaq. Evimiz 7 mərtəbənin 6-cı mərtəbəsində yerləşir. Polo parket. Yenicə təmirdən çıxmış ev kimidir. Ətraflı məlumat almaq istəyirsinizsə, aşağıdakı nömrələrə zəng edib ev haqqında ətraflı məlumat ala bilərsiniz.